7 yaşında balaca kardeşimiz bize şikayetle gelmiş ki yatarken gece sidik kaçırdır. Biz başladık uroterapiye, çanak dibi əzələnin terapiyasına başladık, rejime başladık. Ve şükür Allah'a bir aydır artık hastamız qurudur. Gece yatarken sidiğin kaçırtırmır. Ve burada görürsünüz, bu çanak dibi əzələ terapiyasının bir növüdür. Uşaq əzələrini sıxaraq, samolyotunu uçurdur, ballarını topluyor, sonra boşaldır əzəlsini. Beləliklə bir xəstəmizə uşağa yani çanaq dibi əzələrini sıxı və boşaltmağını öyrədirik. Beləliklə xəstənin həm qəbizliyi düzəlir, yani böyük bayrağı rahat gedir və siliyə getmələri düzəlir uşaqlarda.